tərəfindən travma almışsan hər tərəfindən döyülmüsən o nəfər tərəfindən travma almışsan hər tərəfindən möhkəm əzilmişsən hər tərəfindən möhkəm əzilmişsən hər tərəfindən Allah haçan özümü yana çəkmişəm mən Çoxlarını dağıdıb sökmüşəm mən Çoxlarının motorunu tökmüşəm mən Sənə də deşciyəm təkər tərəfindən Sənə də deşciyəm təkər tərəfindən Drama almışsan hər tərəfindən Döyürmüşsən on nəfər tərəfindən Biraz da bana ver Gəlib çatdı əgər hər bizə Heydallar nəzər yetirsin sözə Mehdiyə yox güvənirəm bu farizə Deyilə kömək yoxdur şər tərəfindən Deyilə kömək yoxdur şər tərəfindən Drama almışsan hər tərəfindən Bir qulaq aç mən eləyən səhbətə Bir qulaq aç mən eləyən söhbətə Başlara meyxana verib millətə Baxmaram ki gəlmişsən bu sənətə Meyxananın bəxtəvər tərəfindən Meyxananın bəxtəvər tərəfindən Mən də baxmamışam qarasına Bu farisi keçirdi bir qızrağa O farisin mən sıxaram qabağına Xəbərdar amilə gəl tərəfindən Xəbərdar amilə gəl tərəfindən Öz gözümə sənətdə yüksəlmişəm Yavaş yavaş hələ belə dirçəlmişəm Düz deyirsən başlığa da gəlmişəm Sənətindən mötəbər tərəfindən Sənətindən mötəbər tərəfindən Travma almışam hər tərəfindən Travma almışam hər tərəfindən Travma almışam hər tərəfindən Var Əhmədinin Xəzər tərəfindən Var Əhmədinin Xəzər tərəfindən Möhkəm əzilmişsən hər tərəfindən Döyülmüşsən on nəfər tərəfindən Başa daxil eylə Sən Bakının Xəzərli təmsil eylə Mən də söz deyim şəhər tərəfindən Mən də söz deyim şəhər tərəfindən Ay, öyünmüşəm başlığa məktəbinə Söz dedim Məşət babanın təbinə Bağ əlinin oynama əsəbinə Soxar nasqıboz ciyər tərəfindən Soxar nasqıboz ciyər tərəfindən Şələ qurub ki, kölyə qalmayıb Bal əl üstündə meyvə qalmayıb Sirkəliyiblər bəhər tərəfindən Sirkəliyiblər bəhər tərəfindən Travma almışsan hər tərəfindən Döyürmüşsən on nəfər tərəfindən Bütün suallarına cavab elmişəm Görməyib sənə salam göndərmişəm Salamı da həmişə göndərmişəm Kimin yaxşı addımını görmüşəm Danışmışam bir qədər tərəfindən Danışmışam bir qədər tərəfindən Həsən də istəsən sənə göndəriblər Sual vermişsən cavabı veriblər Bas boz vurub bunu göstəriblər Kriminalın son xəbər tərəfindən Kriminalın son xəbər tərəfindən Görmüşəm on nəfər tərəfindən Möhkəm əzilmişsən hər tərəfindən Yaradı mənim üçün bu qarın yarasıdır Arabalı əli başlar alıyı balasıdır Sənə də yoxlayar şəkər tərəfindən Sənə də yoxlayar şəkər tərəfindən Travma almışsan hər tərəfindən Ən yaxşı xridar arxa dəyir Yaxşı sənətkar arxa dirək var Qızardayıqsa biz üçün kömək var Arabalı əli səndə möhkəm ürək var İlana çumursan zəhər tərəfindən Hey, ilana çumursan zəhər tərəfindən Əbbal əli gör nə tür nə sınav izləyib Şəkəri düzətmişəm bu şey söz deyib Xiridar məndən meyxana gözləyib Şah beytin şah əsər tərəfindən Şah beytin şah əsər tərəfindən Hey, sən halaldır hamını bağlayırsan Alma gəl ki, axırda ağlayırsan Bal əli kimin şəkərini yoxlayırsan Yaman səs gəlir zəhər tərəfindən Yaman səs gəlir zəhər Bunlar əgər özünə güvənmirsə, söz üçün bir dəfə də dirənmirsə, Baləli meyxan
xanım bəyənmirsə kəllə gələr ey bəzər tərəfindən kəllə gələr ey bəzər tərəfindən travma almışsan hər tərəfindən travma almışsan hər tərəfindən Özün elə qoşulmusan, qaçmısan İndi narazısan hər tərəfindən İndi narazısan hər tərəfindən Əhməkdə həmişə meydan olur Çoxsu gəlib sınaqda qurban olur Bal əli mən və deməyinə peşman olur Həcalət tökülür hər tərəfindən Həcalət tökülür hər tərəfindən Əmək gereydi qazan kimi qeydiyim Tridanlar alqışlasın ciddiyim Arkadaşlar çaş... Taşımı kalmışam ki indi neyliyim Arba dinci məsul hər tərəfindən Arba dinci məsul hər tərəfindən Ey kimsən, nə dursan ona baxmaram mən Sözü deyəndə yandırıb yaxmaram mən Ol əlini çoxmamış buraxmaram mən Yaxşı yapışdım ya hər tərəfindən Yaxşı tutmuşam ya hər tərəfindən Ah, niyə tutmuşsan hər tərəfindən Döyülmüşsən on nəfər tərəfindən Sual vermişsən, cavabını tapmışam Hürməyə başlasam, əgər qalkmışam Nalı, bu farisi mən o qədər çatmışam Bu madiyandu mənkə hər tərəfindən Bu madiyandu mənkə hər tərəfindən Başqa vaxtı mənlə yola getmişsən İstədiyini sınarlarda etmişsən Bugünə qədər şirini çox eşitmişsən Şirin sözmü eşit, çox eşitmişsən İndi də nuş et biber tərəfindən Biraz da nuş et biber tərəfindən Əmrəm sənə izah edim şifahi Dərk eləyərsən belə bir izah Dərk eləyərsən belə bir izah Rusiləri göndərirdi ilahi Yoxdur qarşılıq bəşər tərəfindən Yoxdur qarşılıq bəşər tərəfindən Hər şair üçün sözlü dəyişməz zakon Biz bunu ərz eyləmişik hər sezon Biz bunu ərz eyləmişik hər sözün Bala əli üstümüz olmuşuq çempiyon Sənsə kasıbsan zəfər tərəfindən Sənsə kasıbsan zəfər tərəfindən Ay, mən bu aşığın əlinə saz verciyəm Mən bu aşığın əlinə saz verciyəm Evə gedəndə xalça palaz verciyəm Mən sənə itiriz namaz verciyəm Sonra sürtərsən qəbər tərəfindən Sonra sürtərsən qəbər tərəfindən Ay, sən dediyin sözdə başqa bit çıxıb Bu da gəlib bu sınavda igid çıxıb Kəhib əl kasıblar arasından şəhid çıxıb Torpaq evin həndəvər tərəfindən Torpaq evin həndəvər tərəfindən Öyüncüsən on nəfər tərəfindən Olmalısan sən, düzdür bu sənətdə uzalmısan Nə olsun iki çempiyon olmasan sən Problemin var hünər tərəfindən Problemin var hünər tərəfindən Seçdiyirdi, şəhidlər bu torpağı istəyirdi Orada da qalibiyyət seçdiyirdi Şəhidlərimiz Qarabağdı deyirdi Səsi gəlirdi Kəlbəcər tərəfindən Şəhidlərimiz İmam Hüseyn deyirdi Səsi gəlirdi Kəlbəcər tərəfindən Bu cür adamlardır ki, bax, dalışdı Axşam dalıcan səhər tərəfindən Axşam dalıcan səhər tərəfindən Həm ehtiyacın ortalığa salıb ki Yaxşı deyib zovqını tez alıb ki Görəndi dünya nə günə qalıb ki Şah hünər güdür nökər tərəfindən Şah hünər güdür nökər tərəfindən Haqsızlıq eləyirsən, ədil deyirsən Bir şey yavaş-yavaş qırıl deyirsən Problemin var qəhər tərəfindən Problemin var qəhər tərəfindən Varsa xəridarım, başı söz deyin Varsa xəridarım, başı söz deyin Sözlə düzün, sözlə
sözlə naxşı söz deyib. Yaxşı düzün sözlə naxşı söz deyib. Zarun ad günüdür, yaxşı söz deyib. Baxmayın xeyir səmər tərəfindən. Baxmayın xeyir səmər tərəfindən. Bunlar qoymayıbdı göz əhmət deyə. Bir nəfər deməsin söz əhmət deyə. Vaxt olun ki, bu fərqi zəhmət deyə. Keçən mirdi neftçilər tərəfindən. Keçən mirdi neftçilər tərəfindən. Döyülmüşsən on nəfər tərəfindən. Yardım edən desin taşımdı. O da unutmayan bu yaddaşımdı. Harda qeyrətli varsa qardaşımdı. Harda qeyrətli varsa qardaşımdı. Həci də qohumun təfər tərəfindən. Həci də qohumdur təfər tərəfindən. Döyülmüşsən on nəfər tərəfindən. Möhkəm əzilmüşsən gəl tərəfindən. Axırazan söz deyərəm, baxma ki Axırazan söz deyərəm, baxma ki Mən gezikmişəm nəmər tərəfindən Mən gezikmişəm nəmər tərəfindən Döyürmüşsən on nəfər tərəfindən Tıramı almışsan hər tərəfindən O kız bilir, gel adam
arkamda ne çekendir bilirəm. Benim ne istediğim eğer olmasa yine bile hilesler oldu gelirəm. Səbir tükendiyse fikirler atır, yüz fikir etsem bir ümit yaratmaz. Davet edeyim, güzel mahallarına. Komurgan kişisin sen değil mi? Bir daha şahımız xeyir olsun. Ben de Hedzar'ı təbrik edin, tekrarım. Allah gününə bərəkət versin. Öhdü bu zamanı çöktüyücə qaranlıq, dərd gəlməyə başlar ömrümdə bir anlı. Öhdü bu zamanı çöktüyücə qaranlıq, dərd gəlməyə başlar.